Həqiqətən kövrəlib. Səsinizi yoxlayırdı səs o dağın döşündə o zamanlar. Yəni hiss eləyirdiniz ki, sizdə nəsə var. Orada Qızıl Qaya deyilən bir yer var idi. Aha, bəli. Biz həmişə o gedirdi ora, orada oxuyurduq. O axırıncı söz nə deyirdinsə onu sənə qaytarırdı. Məsələn, orada uşaqlar qışqırırdılar belə. Qızıl Qaya, qızılın var. O var sözün elə bir ki, əks səda verirdi. Hə, əks səda verirdi. Çox doğrudan da bir möcüzəvi bir mən yadıma düşür indi o necə ola bilər ki, o dağdan elə bir səs gəlirdi. Elə bir ki, axırıncı dediyini sənə qaytarırdı. Və belə də ki, mən də oradan təbiəti çox sevən bir insanım. Burada indi kənd yerləri deyim, dəniz qırağında, yəni bağımız da var. İnanın ki, mən ora heç olmasa bir gündən bir getməliyəm. Çünki o bir balaca o kənd həyatını orada xatırlayıram. Biraz aldadıcı olur, amma tam o olmasa da. Tam o olmasa da, yəni haradasa. Amma belə çox təbiəti həddindən artıq çox sevirəm mən. Bitkilərdən mütəmadi olaraq istifadə edirsiniz də yəqin ki. Eləyirik, bəli. Amma elə bitkilər var, biz onu... Deyirəm, Cabir müəllim, gəl hesab eləyək ki, o illərimizə qayıtmışıq. Cabir müəllimin 10-12, bəlkə də 9 yaşı var. Musiqi filan yoxdur. Dağın döşündəyik, bu çiçəklər ətrafımızı bürüyüb. Nəyi fəal edərdik bir ağız? Təbiət bizə hansı gücü verərdi? Nə bilim, həmişə seyyah yadadır. Eşitmək istəyirik. Yayda Qarabağın seyrinə çıxsan, Şuşada bir qona qalmasan olur. Hər axşam, hər səhər cıdır düzündə, Vaqifin könlü almasan olur. Ruhlar yaşayır göy göldən bəri, Dolaşıb ağdamı gəzdim bərdəni, Sevdim dəli külü, coşqun tərtəri, Qırk qızla xəyala dalmasan olmur. Cabir müəllim, gəlin alqışlayaq Cabir müəllimi. Doğrudan da mən həmişə sizi dinləyəndə, bilmirəm, kövrəlməyə bilmirəm. İnşallah orada səsinizi eşidək. İnşallah, ən böyük arzum oldu ki, bax orada sizin bu səsinizi, ifanızı canlı-canlı dinləyək. Biz də bir qədər qaytardınız o illəri, çünki bizim də uşaqlığımız orada keçib, o torpaqda keçib. Bələ, samşaşlar, əziz dinləyicilərimiz, gəlin də bir balaca yox, daha çox yenə də Qaşdar müəllimdən danışaq. Bəli, Qaşdar Əliyev, əziz tamaşaçılarımız, bəlkə də qeyd elədi, indi də qeyd edirəm ki, 50 ildən çoxdur, bəlkə də 60 ilə yaxındır ki, dövrü mətbuatda müntəzəm olaraq çıxış eləyir. Radio və televiziyalarda onun həmişə biz maraqlı canlı çıxışlarını dinləmişik və Şahbuzun Oğuz Səsi deyilən belə bir qəzeti var. 86-cı ildən o qəzetdə siz, Qaşdar müəllim, Təbiət və Biz bu rubrika altında bir onun rubrikası var. 85 sayfə çıxıb indiyə qədər. Haradasa olaraq o yazın da sayı 4000-ə qədərdir. Yox, təkcə orada 481 qəzetdədir. Ümumiyyətlə mənim 57 ildə dövr mətbuatda, radioda oxunan məktublarım, televiziyada, Moskvadan tutmuş belə çıxan yazılarım sayı 4000-i keçib. Qaşdar müəllim, biz bilirik ki, həmişə siz doğrudan da biz fauna və floramızın mühafizəsində yenə deyirik, durursunuz. Mən də qalma-qal yox, ancaq təbiəti vəsb eləyirəm. Qaşdar müəllim, biz gəlin söhbətimizin əvvəlinə qayıdaq. Biz o dedi axı, gəlin onun izahını, o bitkinin adını əvvəl eşidək, sonra izahını eşidək. Nəsə siz dediniz, soyuqluq verir, o bitkinin tərkibində nəsə var, o nəsəni eşidək gəlin zəhmət olmasa? Bu topaldır. Biz yurdumuzun xan çobanları bilir topalınadır. Bu il ilk qoyuşdə təhvil olub. Yəni, ruzu, bərəkat, xama, qatıq, pendir, süfrələrimizi bəziyən kabab, hər cür yunu qızlarımızın, gəlinlərimizin, cehizi, evəşiyimizin yaraşığı ilk qoyuşdə təhvil olub. Qoyunçuluğun ən yüksək qidalandığı yer topallıqdır. Topal həm də axırda belə bir çiçək açır, Cabir müəllim. Sən demə, indi kondisioneri 100 ilin əşyasıdır. Sən demə, dədədən, babadan bunu otaqlara qoyurlar. Bir həftənin içində bu ağabbaq gördüyünüz bu topalın çiçəkləri olur qapqara. Ən uzaq, 30 metr, ən nə qədər balqonuzun olsa, ən kiçik zərrədikləri çəkib gətirib özünə, havanı tərtəmiz saxlayır. Sən demə, bizim ana yurdumuzda can dərmanı ilə yaxşı kondisioner adında belə, onun daşıyıcısı olan belə bir çiçək də bitir. Bax, ona görə də Azərbaycan yurduna hələ, Dahi,
böyük Azərbaycan sərkərdəsi Şah İsmail Xətai Əfqanistandan Balkanlara qədər 2 milyon kvadrat kilometrlik böyük bir Azərbaycan dövləti yaradanda xain ölkələr, düşmənlər Azərbaycanı gözü götürməyənə bunu parçalaya parçalaya ora qədər gətirdi ki, Cabir müəllimin ürəyimizi parçaladığı mahnıya qədər gətirdi. Yəni bizim vətənimiz hər cür zəngindir, hər cür bərəkətlidir, hər cür boldur. Biz zəhmət olmasa o taxtadan olan bəri, bunu zəhmət olmasa verin mənə. Cabir müəllim, bir təxminən təsəvvür elədiniz nədir, bu nə ola bilər? Nə ola bilər bu? Su içmək üçündür, bəli. Amma bilirsiniz bu nədir, vallahi əziz tamaşaçılarım, can dərmanıdır bu, can dərmanı. Nədir bu qaşlar müəllim? Mən bilirəm, amma siz deyin. Mən Dahi Nizami Gəncəvinin xəmsəsini Azərbaycanda iki dəfə oxuyan oxuculardan biriyəm. Bəlkə də bu hələ də mənə nəsib olmur. Yuxuma haram qaçıb Cabir müəllim, mən bunları oxumuşam. Onun Sirlər Xəzinəsində xeyir və şər poeması bir parçası var. Orada yazır ki, Kürt qızı gətirdi, sandalı aldı, o qədər döydü ki, puçalı qaldı. Süzdü qalmayınca xıltın nişanı, xəstənin gözünə töktü dərmanı. 5 gün xəstəyə vurulmadı əl, qaldı gözlərində dərman mükəmməl, axırda qutardı yazığın canı, açdılar gözündən dəvə dərmanı, gözlərinin fəri gəldi yerinə, yenə əvvəl kisək gözlü oldu yenə. Bu, onun üçüncü əsrdə yazılıb. Deyirdim, yara, sandalda nə güc var ki, onun yarpağı xeyrin gözlərini yerinə qaytarır. Sən demə, bu ağac sandal ağacından. Bu sandal ağacının budağıdır. Bu, tropik ölkələrdə bitir. Budağından hazırlanır. Azərbaycanda bitmir. Bu, sandal... Üzr istəyirəm tamaşaçılardan, mənim bu işimi davam etdirən adam, bu çox çətindir. Kimə dünyanı versən bu işlə məşğul olmaq? Çünki bunları yığmaq üçün ömürdən sərf eləmək. Olduysa mürəkkəb. Övlətlərimdən biri mənim yolumu tutdu, əczaçılıq öyrəndi ki, Binistun əczaçılıq fakültəsini qurtardı. Bir 10 il bundan qabaq Səhiyyə Nazirliyinin xətti ilə onu Hindistana ölkəmizə dərman pişiləri gətirməyə göndərdi. Bunu gətirdi oradan sizə. Oradan dərman gətirməyə göndərdilər. Telman dedi də sana bir pay gətmişəm, tayı bərabəri yox. Dedim, nədir? Dedi, sən sandal bitkisinin məlumatı idi Nizami Gənc əsərlərində. Sandalın budağından orada stəkan satırdılar. Sandalın budağından stəkan satırdılar. Bu stəkan, taxta stəkan. Nəyə yararlıdır bu? Sən demə bunu 92-ci ildə Dünya Diabetçilərinin Dehli Kongresində bu böyük elmə əsaslarında təsdiq olunub ki, buna bir 50 qram, 60 qram su, qaynanmış, biraz ilik təbiəti su sökürsən, 10 dəqiqədən sonra olur qıpqırmızı. Şəkər diabeti olanlar onu həftədə bir dəfə içirlər də başqa iyilisindən qalıyor. Dərmana ehtiyac qalmır. Bu Hindistanda bitir. Bunu mənim evladım mənə pay gətiribdir. Sandal biçinin budağıdır. Fikirləşirəm ki, yarab, vətənimizin yurdumuzun nə böyük olur. Qaşlar mənim, biz onu tapmaq üçün ora getməliyik, Hindistana üst tutmalıyıq. Azərbaycanda yəqin ki, yoxdur da. Azərbaycanda yoxdur, yoxdur. Mən nəyə bu söz gətirdim? Ayağımız oralara düşdü, həyat var, Cabir müəllim. Hər şey baş verə bil 12-ci əsrdə bunu qələmə alıb. Qaşlar müəllim. Görün, nə qədər qüdrətli vətən övladı olubdur. Qaşlar müəllim, burada çox da valla, bir qısa-qısa da olsa hamısından məlumat alalım. Şirin Biyan. Şirin Biyan, bəlkə də onun vətəni Azərbaycandır, Şirvan bölgədir. Şirin Biyan bizim vətənimiz ölkəsidir. Tamaşaçılara məlumat verim ki, biz bu Şahbuzda da bitir, Naxçıvanda da. Bir ağsaqqal bana deyədi, oğul, ondan bir zər boyda. Qır qoy ağzına, qəndə ehtiyac yoxdur. 10 stəkan çay iç, axırda dərsən heç bunun şirəsi çəkilməyib. Balınadır bu yanda, şirin bir yan. Bu, sinə sətəl cəminin böyük dərmanıdır. Qaşqar mənim, kökündən istifadə olunur. Çox, sinə sətəl cəminin böyük dərmanıdır, hələ. Yox, kökündən istifadə olunur. Kökündən istifadə olunur. Hələ, baxın Səyyarə xanım. Birinci Dünya Müharibəsində Almanlar bundan yığıb aparıb şirin bir yandan. Şirin bir yanın köklərindən. Aparıb, məhəm hazırırmışlar. Ondan başqa şirinətə də istifadə edilmişlər. Qantəpər bəs? Qantəpərin, niyə buna qantəpər deyirlər? Çox şeylər edilmək. İndən insan elə soyuqlu ki, nəfəs ola bilmir. Bunun çay dənləməsi insanın cicəklarına, sümüyünlə, iliyindən tərk çıxardır. Xəstələnlər mütləq qantəpərə müraciət eləsinlər. Güllü süpürgə adı çox maraqlıdır. Güllü süpürgə. Mən öz-özümə həməşə sual verəm. Bu işləri mən təbib kimin yox, bir arnom kimin öyrənəndə Dünya Ensiklopediyasına. Azərbaycan xalq təbabatına, Ukrayna, Belarus, Orta Asiya, Tibet xalq təbabatına güvənirəm. Sən demə, bu güllü süpürcənin ayrı bir hikməti var. Sual olunur. Babi, 100 il bundan qabaq bizim nənələrimizdə niyə? Şəkər xəstəliyi olmuyor. Onda indiki bazarda satılan o uzun bazarlı süpürcələr deyildi. Bu süpürcələridir. Bu süpürcələrlə təmasda olan xanımlar ki, hər gün əlində təmasda olub ev süpürüblər, onun tərkibindəki biofaz maddələr bədənə keçdiyindən, O şəkəri qabaqlayıbdır. Bax, güllü süpürcənin gücü bundadır.
Sizin Naxçıvanda bir güllü nənə var idi, yadıma düşdü, 105 il ömür sürmüşdü, o yaşayır yenə? Qaçırma. Ona güllü nənə çiçək nənə deyirlər, keçən rəhmətə getdi, 105 il yaşayır. Ay Allah rəhmət eləsin. Güllü nənə, Naxçıvan çıxırında ona çiçək nənə də deyirlər, niyə? İnanırsınız, o qədər faydalı bir insan idi o insan, onun nə qədər doğru? Bu da qədər da, deyir ki, mən onu yaradıcılığına maraqlandım, o bir böyük insandır, bunun heç bir təhsili zadı yoxdur, Sərhəd Rəsulunuzu Tərbizdən. Tehrandan, Ardabildan, Urmiyadan, Salmastan, Dərbənddən. Xəstəliklər müalicə eləyirdi. Başqa yerlərdən. Təsəvvür eləyin. Ana olmaq arzusunda olanların bəzən səhətində elə bir problem olur ki, o ana ola bilmir. Bir niskil olur. Sən demə bunun mahir xalq təbabatını ilə yaşadıb dünya evlat gətirməsində xidmət olanlardan biri də Güllü nənə idi. Mən dedim ki, Güllü nənə bu harada dedi, anam, anamdan keçib bu xüsusiyyət mənə, 12-13 yaşında anam mənə öyrədib. Ən qiymətli dərman biçilərindən gənc analara elə məlhəm hazır idi ki, bir də gördüm, bir ildən sonra qucağında körpə isti nəfəsi ilə dünyaya gəldi, dünya təzələndi. Bəxtiyar Vəbzədə nə yazır? Rəhmətlər diləyirik, bəli, yazır, nə yazırdı? Deyir ki, kiminin gözündə qocadı, kiminin gözündə təptəzə dünya. O uşaq dünyaya gələndə insan təptəzə olur. Allah bütün olmayanlara nəsib etsin deyirik. İtburnu yədim mütəmadi olaraq istifadə edirsiniz Cabir müəllim. İtburnu çox yaxşıdır, bunun mənasını bilirik. Bir dəqiqə izah edin. 1930-cu illərdə ölkəmizdə təzə Respublika yaradığında böyük represiya başladı. Azərbaycanın ən görkəmli alimlə də represiya uğradı. Botanika institutuna bizim dillərdən olmayan müxtəlif adamlar gəldi və bitkilərə ad qoydu. Bunun əsl adı hörmətli tamaşaçılar, həmərsündür. Buna kim itburnu deyirsə, yayılır, yanılır. Niyə biz itburnu dəmləyib içirik? Xeyr, bunun ana dilində, bunun doğma dilində. Baldan, şəkərdən, şirin ana dilimizdə bunun adı həmərsündür. İtburnu ingilis dilindən dog rosa, oradan təzmə olub zorla bizə təlqin edilir. Xeyr, bunun adı həmərsündür. Bundan doşab çəkirlər. Yaz ağzı, Novruzda kim 2-2-3 stəkan içsə, bilir onun qara ciyarına problem yoxdur. Ondan. Bəs bu şəhlabla maral, baldırqan nədir? Bunlar valla mən təzə-təzə görürəm. Bu maral, baldırqan iki növ var. Acı baldırqan var, bir də maral baldırqan. Bunların gəlin müalicəvi tərəflərindən daha çox tərəflərindən var. Müalicəvi, o qədər bunun təşkibi zəncindir ki, körpə uşaqdan böyücə qədər yazda bunu çanda soyub yeyirlər, zəncin tərkibidir. Üstəlik, bundan doğğuya, ayran aşına... Bəs şəhlabdan necə? Şəhlab başqa şey. Onu verin mənə zəhmət olmasa, çoxdur mən istəyirəm ki, vaxt müddətinə hamısını yerləşir. Şəhlabın köküb balaca ay pəncəsini oxşuyur. Onun tərkibində 85%-ə qədər, demək ki, xüsusi bir maddə var, ona selih maddəsi deyirlər. Onu dəmləyib içəndə, bayaq dedim, dediniz ki, belə, sinə yollarının sətəlcəmində ən qiymətli biçilərdən biri şəhlabın köküdür. Çiçəkləridir, şəhlab. Aydın, ümumiyyətlə, mütəmadi olaraq gündəlik bitkilərdən istifadə edirsiniz. Məsələn, son vaxtlar bizim daha çox istifadə elədiyimiz yaşıl çay deyirik. Şəhlərdən istifadə eləmək, əvvələ həkim məsələtin olmalıdır. Başlar məlum, o yaşıl çaydan lazımdırmı gündəlik istifadə etmək? Xeyr, onu gündəlik istifadə etmək düzdür. Bax, hər birimizin əczaxanaya yolumuz düşür. Həkimlər bizə resep ilə kiçik həblər təşrif edirlər, gündə birin və ya ikisin üçün. Amma dərman biçilərindən çox adam bir ovucunu atır, bir çaydan da qaynadır içir. Elə bizdən ki, o həkim təyinatından qırağa çıxıb, gündə 50-60 həbudur, o düz deyil. Bu mütləq şuralayında Azərbaycan dövlətçiliyimiz o qədər inkişaf eləyib ki, xüsusən diagnostika sahasında, təbaba sahasında görkəmli həkimlərimiz var. Təəssüf ki, xaricə gedirlər, bilmirlər ki, ana yurdumuzun həkimləri xaricdən də çox güclüdür. Ona görə də həkimin təyinatı olmadan, həkimlə razılaşmadan, istənilən dərman biçilərindən müraciət etmək düz deyil. Doğrudur. Doğrudan da şair burada yaxşı deyibdir. Meşəni yandırmağa nə var ki, bircə gül əkməyə hünər gərəkdir. Cabir müəllim, deyirin, biz davam edəcəyik, maşallah, boldu. Bitkilər boldu, onların izahatını, təsnifatını eşidəcəyik Qaşdar müəllimlə. Yalvardım o kadar
oğlum adın, çok yalvardım oğlum adın, mehabbet.